Elektron kənd təsərrüfatı informasiya sisteminin tətbiqi ilə əlaqədar növbəti mərhələyə noyabrdan start verilib. Bu mərhələdə fermerlər şəxsi kabinetlərinə daxil olaraq əkdikləri məhsulları bəyan etməlidir. Artıq Qubada 4500-dən çox fermer payızlı əkin dövründə əkdiyi məhsul barədə məlumatı elektron kənd təsərrüfatı informasiya sisteminə daxil edib. Məndə əkin sahəsidir, bir də bağ sahəsidir. Yəni gəlmişəm ki, bu qeydiyyata durum burada. Əvvəllər biz çətinliq idi. Bələdiyyə idi, notarusa gedirdi. İndi gəlir o bir pəncərə də yəni girir burada. Qeydiyyata durur, subsidiyalar əlaqədar. Çox rahatlaşıb. 3 hektara yaxın meyvə bağım var. Yəni ki, gəlmişəm ki, onu yəni ki, qeydiyyatdan keçirəm subsidiyayla əlaqədar. Çətinliklər olmasın deyə onlayn rejimdə yoxdur. Yəni ki, sənədlərimi sənədləşdirməyə gəlmişəm. Sistemdə qeydiyyatdan keçmək və aqrar fəaliyyətə dair məlumatları daxil etmək üçün fermerlərə mütəmadi təlimlər keçirilib. Yeni subsidiya mexanizminə keçid və payızlı əkinlərin bəyan edilməsi ilə bağlı vaxt dekabrın 15-nə dək uzadılıb. Proses noyabr ayından başlayıb, dekabr ayının 10-una qədər idi bəyan etmə prosesi. Artıq 10 gündə vaxt uzadılıb, 15-nə qədərdir bəyan etmə prosesi həyata keçiriləcəkdir. Qubar ayında mövcud 10600 fermerdən artıq demək olar ki 50% ötüb bəyan etmə prosesi. Bəyan etmə odur ki, fermerlər bilsinlər ki, yəni onlara mövcud olan torpaq sahələrində hər hansı kənd təsərrüfatı məhsulları istehsal üçün əkdiyi bitkilərin nə qədər əkiblər və hansı növ bitkilər əkiblərsə onları sadəcə olaraq bəyan edirlər. Və ondan sonra da bunlara təbii ki, subsidiyanın verilmə qaydaları həyata keçiriləcəkdir. Elektron sistemin tətbiqi aqrar xidmətləri fermerlər üçün daha əlçatan edir. Fermerlər payızlı əkinləri bəyan etmək üçün Quba Dövlət Aqrar İnkişaf Mərkəzi və Asan Xidmət Mərkəzinə müraciət edə və informasiya məsləhət xidməti ala bilərlər. Elmar Əbülfətoğlu, Elmar Nəbiyev, Quba.